Salam xanımlar, sabahınız xeyir, gününüz uğurlu olsun. Necəsiz əziz bacılarım? İnşallah ki, yaxşı olarsınız. Çox şükür, mən də yaxşıyam. Gecə saat 4-də yatmağıma baxmayaraq, enerji fulldur. İnşallah siz də yaxşı olarsınız. Gecə tort, 2 dənə tort var idi. Onları hazırladım. Düzdür, balaca tortlar idi, amma olsun. Yenə də 2 dənə idi. Sıvam ağızladı. Hamısı 1 kilo yarımlıq olsa da, 5 kiloluq olsa da eyni olur da, eyni vaxt aparır. Yüməmişdim qabları, çəmbərləri daha doğrusu. Bunları yüdüm, səhər ayıldım, bunları yüdüm. Səhərin 1-2 dənə qabı var idi, onları yüdüm. Buralara hələ əl gəzdirməmişəm, buralar nişastadır. Hələ təmizləməmişəm buranı. Axşam tortumuzun ad günün mübarəkini burada yazdım. Elə tez tələsik xəmiri burada yoğurdum. Rəqəmiz adı burada kəsdim. Burada da mənim güllərim var. Qızlar elə gözəl qoxuyurlar, elə gözəl iyiləri gəlir. Dəhşətdir də, içəri girsəm mətbəxə, bunların iyisi vurur adama. Hal-hazırda belə durmuşam. Qoxuları məni bir təhər elədi, çox gözəldilər. Bu da tortun içərisindən qalıb. Çıxartdım ki, yadımdan çıxmasın, görüm salafanın içərisindədir də. Daha da dəyişməyibsə, qovrum uşaqlara verəməyə, nəysə də, axır qalmasın, heyif olmasın. Deyon deyirəm, həyət gülündən satılan gül bir deyil, bu başqa bir aləmdir, başqa bir gözəldir bunlar. Burada ağlar gizlənib. Dediyim kimi, hələ buraları təmizləməmişəm, hər yer hər yerdədir. Çaydan gözləyirdim, çaydan da qaynadı. Buraları təmizləyim, gördüyünüz kimi yağda. Dünəndən axşam elə pişirdim yeməyi, təmizləmədim, torta başım qarışdı. Tort son anda gəldi, sifariş son anda gəldi. Ona görə təmizləyə bilmədim, qarışdı buralar. Qızlar, səhər yoldaşımı işə yola salanda baxdım ki, hava nə gözəldir, gün çıxıb, belə qəşək, dedim, ay Allah sənə şükür, havalar açılır, pəncərəni silərəm, çünki dünəndə yağış yağdı səhər-səhər. Baxdım ki, yox, hava yenə tutuldu, zibilləri də çıxartmışam, axşam çıxarda bilmirəm ki, pişiklər dağıdacaq, bax, yenə oradadır. Səhər çıxardıram ki, pişiklər dağıtmasın, oğlum aparsın, tez açsın, amma yenə də xeyri yoxdur ya, yenə də dağıdırlar. Axşam uşaqlar burada idmanca deyiblər, buraları biraz qarışdırıblar. Nəysə xanımlar, keçək günümüzə, inşallah gözəl, xoş, belə xoş əhval ruhiyyəli bir gün olar. Mən də dedim, elə vlog başladım, görüm, inşallah, belə bir fikrim var ki, gündəlik vlog çəkim. Əslində çəkə bilərəm, prosto tənbəllik edirəm, çünki vlogu bir gün yüklədim, bir gün heç nə çəkmirəm, sabah çəkirəm, o birisi gün yenə yükləyirəm, baxıram ki, alınır. Prosto bacınız biraz tənbəllik edir. Qabıları silim, yerləşdirim. Bunu suyurmaya qoymuram, bura qoyuram. Çünki o birisilər məndə həmişə əzilirdi. Ayağı, daha doğrusu ağzı əyilməsin deyə bunu bura qoyuram. Burada da stəkanlarımdır, yığmışam hamısını. Bunu da bura qoyuram ki, burası əyilməsin. Əyiləndə tortlara iz salır. Keçdim dəzgahı təmizləməyə. Demək olar ki, buranı 3-4 gündən bir xlorlayıram. Hər səfərində xlorlamıram. Özünün ehtiyacı olanda yanı biraca kirlənəndə onsudan özü göstərir. Necə göstərir? Üzərinə biraz diziklər zatlar düşüb belə. Baxıram ki, o diziklərə qara xəttlər əmələ gəlir. Belə nəsə dolur, unzad ya nə bilim, nəsə belə bir şeylər. Onda xlorlayıram, təmizləyirəm. Yalandan nə deyim ki, gündəlik mən buranı xlorlayıram? Yox, bir dənə moikanın içərisini xlorlayıram. Qalan belə silirəm, təmizləyirəm. Bu gündə o üstdən təmizləmə günlərindən biri idi. Elə üstdən təmizlədim. Dediyim kimi nişasta zad idi. Axşam tort zad çalmışdım. Nə bilim, xəmir zad dökülmüşdü biraz. Onları təmizlədim. Tez-tez mənlə bu dəzgahdan, mebellərdən razı olub olmadığımı soruşurlar. Xanımlar, mən mebellərimi hardasa bir 3 ilə yaxında işlədirəm. Əvvəl məndə balaca kuxuna idi. Şəhər, daha doğrusu bina proyektinin üzərində düzəltmişdilər kuxunanı. Elə bil ki, yoldaşım ki, binada yaşadıqları evin proyektini həyət evində eləmişdilər. Tövçünə eyni proyekt eləmişdilər. Bilindiyi kimi, bina evlərinin kuxunaları, mətbəxləri balacadır. Burada da balaca idi mətbəx. İndi o mətbəxi qızımın otağı eləmişik. Bir kravat, bir şifanir, bir stol sığışır, belə deyim, balaca bir yer idi, 3-5-ə. Sonra qabaqdan bu böyük mətbəxi tikdik, onda hər şeyi öz zövqümə uyğun seçdim.
Ona görə də, yəni belə tez-tez rənginiz adına görə soruşulur, ya keyfiyyətinə görə soruşulur. Məndə qapaqlar membrandır, dəzgah mərmərdir. Belə də ki, elə çox vaxt deyil işlətdiyim, yəni. Bir 3 il olar, hələ ki, çox şükür, yəni bir belə problemimiz çıxmayıb. Hər şeydən razıyam. Bir dənə bu qazım köhnədir, aspirator köhnədir. Onlar da ki, daha işləyirdi deyə o bizi mətbəxtdən çıxartdıq, bura taxdıq. Qazın üstündə yenə həmişə kimi su izləri qalıb. Yenə onu salfetka ilə qurulayıb təmizləyirəm. Belə yəni bir dənə bu qazdan yəni problemimiz qazdır. Bir də aspiratorum yaxşı işləmir. Yoxsa belə mətbəxtdə hər şey ürəyimizdədir. İnşallah bir gün qaz düzəltdirəcək olsam, yəni yeni qaz alası olsam, onları həm aspiratoru, həm qazı ağrınc almaq fikrim var. Buralarda təmizlədim. Bu arada xanımlar, kanalım geriləyib. Əvvəl 2K, yəni 2000-2500 baxış olurdu. Düşüb axır vaxtlar baxışlarım. Mənə dəstək olaraq videonu bəyənib, yəni sevdiklərinizlə paylaşsanız, ən azından 2 dənə rəy yazsanız, yaza bilmirsinizsə, smiley, nə bilim belə güldən çiçəkdən qoysanız sevinərəm. Bu kanalımın inkişafı üçün çox önəmlidir. YouTube bilmirəm niyə axır vaxtlar kanalımı spama salıbdı, videolar izlənilmir. Ağ paltarlar, dəsmallar var idi, onları qoydum yuyulməyə. Deməli, qızlar, məndə paraşok ağartmırmış paltarları. Axır vaxtlar demək olar ki, yarım persoldan çox içərisinə, yəni yarım paçkadan çox içərisinə persol tökürəm. Baxıram ki, yaxşı ağardır. Yəni, üçə bir 10 ildən çoxdur mən bu, 10 il olmaz, yox, 8 il, 8 ildir üçə mən bu maşını istifadə eləyirəm. Deyirdim ki, yəqin şey olubdur. Üçə köhnəlib deyən yumur, amma ki, baxıram, yox, yaxşı yürmüş. Qızlar, bu aşağıdakı knopkanı da bastım. Bu, qırışsız çıxartmağına kömək eləyir. Pambığa qoydum, bir də ki, qırışsız çıxartmağa. Hər dəfə belə yağış yağdıqca, baxın, aynada yenə su ləkələr var. Öz-özümə deyirəm ki, nə yaxşı aynaları silməmişəm. Burada da pişik deyəsən, nəsə görüb. Heç vecinə deyil, yağış yağır, nə eləyir? Sıçan arxasındadır, sıçan qovalayır. Baxın, yağış damlaları yenə pəncərəni batırdı, hər yer yağış olub, yenə yaxşı ki, silməmişəm. Neçə gündür silmək istəyirəm, amma bir türlü bu aynaları silmək mənə qismət olmur. Daha doğrusu, yağış imkan vermir. Paltarları gətirdim, qatladım. Gün ortaya su qoydum, makaron pörtlədəcəm, üzərinə də yağ, soğan, qiymə. Bu səfər gün ortamızda belə keçsin. Buraları da təmizlədim, hər yer tərtəmizdir. Dənə sonradan qalxanlar çay içdilər, onların stəkanları var. Bir 3 dənə soğan doğradım, suyum qaynayır, gətirim töküm. Soğanları ölsün, daha sonra qiymətini tökəcəm. Sizə nə göstərim qızlar, keçən səfər makaronu işlədəndən sonra belə ağzını, bıçağı isitdim, bağladım ki, tökülməsin. Çünki makaronları qoymağa mənim belə əlavə qabım yoxdur. Ümumi saxlama qabının içərisində saxlayıram. Bıçağın ağzını ərinmədim, isitdim, yapışdırdım bunu. Açımı tez pişirim, qızım da hazırlığa gedəcək. Burada yağ sıçrayıb, təmizlədiyimiz bir şey deyil, yağ sıçrayıb. Daha sonra da qiyməsini tökəcəm. Ağlar yüyüldü, çıxartdım, damaşnikləri də sərmişəm bura. Daha doğrusu, burada deyildi. Baxın, hələ yağış qurumuyub. Qoymuşdum balkona, kalidora daha doğrusu. Yağış dayandı, hava açdı, gətirdim bura. İndi yağış yaxsa gəlib qaça-qaça aparasıyam evə. Hələ gülün üstünü yağışlar da qurumuyub. Görün, nə güzəl olubdur bu. Bunun rənglərindən ötürü ürəyim gedir, görün, nə geçəkdir. Maşallah olsun. Güllərim də buradadır. Bunun dibinə heç deyəsən yağış düşməyib. Fikir verin, yağış yoxdur bir damcı. Bunu da qırıblar, kim qırıb? Pişiklər qırmış olasıdır bunu. Qopardım buradan, gücü başqasına versin. Bunu təmir üçün uğraşmasın, necə deyərlər. Bir də qoyun, bəlkə demək olmaz, bitər. Güllərim də buradadır. Bu gül başqa qaba əkirəm, bitmir. Başqalarının böyründə, amma elə yaxşı bitir, elə yaxşı zoğluyur. Ən sevdiyim rənglər bir aradadır. Bunlar da buradadır. Bu açdı, soldu. Bunun adı nə idi? Atatürk çiçəyi. Atatürk çiçəyini gərək qaranlıq yerə qoyam. Qəşəng şey olsun, rəngi qızarsın. Bu gül də buradadır, belə. Bu da buradadır, belə.
Bəlkə bunu biraz yerini dəyişim. Ya necə eləyim, elə bil yerindən xoşu gəlmir. Seyrəldib yarpaqlarını. Buzun gözəliyinə baxın. Uzana-uzana gedir. Burada da boş qalan qablarımdır. Pijama çiçəyidir. Bunu da sırf belə zolaqlı-zolaqlı olduğuna görə saxlamışım. Daha doğrusu gətirib əkmişəm. Bir də ki, içərisində bənövşəyi rənglər var. Benim. Burada da xrizantemam var. Deyəsən, açacaq, çoxalır. Çox şükür, çoxalır. Bir dənəsini də digər tərəfə basırsam, yaxşı olar. Axşama da toyuq qızartdım. Daha onu çəkib göstərmədim. Bir üzünü qızartdım, o bir üzünə çevirdim. Kartofunu tökdüm, kartofla bir ənti qızardı. Belə olanda daha yaxşı olur. Kartofu da yumşaq olur. Həm də toyuğun dadı keçmiş olur deyə kartof da bir başqa gözəl dadıyır. Yoldaşım işdən gəlibdi. Biraz belə pomidor alıb, sonra belə göycə alıbdı. Bunun qiyməti deyir 5 manat idi. Digərindən biraz böyükdü ölçüləri. Bunu da 3 manat 50 qəpiyə alıb ya 3 manat alıb. İki cür alıb ki, görək hansı yaxşı dadıyır. Gələn səfər elə alım. Belə əndirabadi biberlər alıb neçə yerindən belə büzüşmüş, əzişmiş biberlərdi. Amma rəngləri çox gözəl idi. İşim işim işıl deyirdilər. Biraz da belə xiyar alıb. Bunları da belə yan-yana qoydum ki, görün bir nə fərqi var bunların arasında. Niyə 2 manat fərq var? Belə də bir fərq görünmür. Qızlar, getmişdim tort ləvazimatlarına. Dediyim qiymətləri çəkim sizinlə də paylaşım. Çox vaxt qiymət soruşursunuz məndən. Düz gərək yadımda qalmır. Baxın, şokoladlardır, cürbəcür yığıblar. Mənim istifadə elədiyim qəpik şokoladlar 15 manatadır. Sonra cürbəcür damlalar var. Gördüyünüz kimi yuxarıda Ukrayna şokoladları var, 32 manatdır. Sadəcə deyir, xarici ölkədən gəldiyinə görə biraz bahadır. Sonra penoplastlar var, saxta tort hazırlamaq üçün. Yəni, məsəl üçün, ad günü qeyd edirsiniz, bunu keçən səfərdə demişdim. İstəyirsiniz ki, mərtəbəli tort olsun, amma adamınız bir dənə torta uyğundur. Yəni, elə də sayı çox deyil. Onda bir altını penoplast edib, üstünü tort edib, penoplastın üzərini də şəkər xəmiri ilə örtdükdə iki mərtəbəli tort olur. Yəni, ucuz başa gəlir bir sözlə. Burada da qızlar hazır şeylər var. Muncuqlar çəkib qoyublar. Sonra malakolar var. Gördüyünüz kimi yuxarıda ballı tortun, Napolyonun kojları var. Kremləri, qaymaq kremləri yığıblar belə. Məndən tez-tez marçipanın qiymətini soruşurduz. Bir paskası 5 manatdır xanımlar. Baxdım, mən işlətdiyim Besting markasının şeyi yox idi. 9.20 qiyməti orada qalıbdı şantisi, amma özü yoxdur. Burada da yenə Meisterin marçipanlarıdır, şəkər xəmirləridir. Qiyməti də 6.50-dir, üzərində yazılmışdı. Elə mən də videodan oxudum. Burada da qızlar, böyük Türkiyənin böyük belə qablarda tomatlardır. Üzərinin qiymətini də çəkdim, 29 manatdır bir dənə elə. Böyük konservda olan tomatın qiyməti. Burada da ballı tortların üzəri üçün trafaletlərdir, iz salmaq üçün. Gördüyünüz kimi 3 manat 50 qəpiyə var. Altındakı da eyni idi. Sonra belə fərqlisi var biraz. Bunları taxmaq çətin olur deyə hamısını belə çıxardıb göstərmədim. Amma altdakının qəşək bəzəkləri var. O, bu üstdəki də xoşuma gəlmədi. Onun altındakılarının qəşək üzərinin bəzəkləri, naxışları var idi. Sonra belə nazik, uzun trafaletlər var. Sonra məndən bir bacımız bu güllərin ortasındakı tumurcuq soruşmuşdu. Baxın, xanımlar, bu şəkildə satılır. Cürbəcür rəngləri var. Qarası, gümüşsü, yaşılı var. Yəni, bir sözdən hər rəng var. Bu da belə piyonlar var balaca. Gözüm bu kəpənəklərə erişdi. Baxdım ki, üzərinə 20 qəpik yazılıb. Qəşək də parıldayır. Dedim, bir manatlıq alım soyuducun üzəri üçün qoyaram. Seçərəm içərisindən qəşəklərini. Amma sonra dedi ki, paçqanın qiyməti elədir deyəsən. Elə dedi deyəsən. Hə, bunun dedi, bir dənəsi 50 qəpikdir. Xəstəyim tutdu, almadım nə isə. Elə baxdım, qoydum. Amma belə gözüm axtarırdı yenə. Yaxşılarını çox gözəl parıldayırlar. Belə parıldayan şeylər niyəsə mənim diqqətimi cəlb eləyir. Tortun üzəri üçün cürbəcür, belə gördüyünüz kimi ürəklər var, sonra belə ağ kəpənəklər var hazır. Bunların da yenə arxaları maqnitlidir. Burada da belə 30 qəpiyə balaca kəpənəklər var, rəngarəng. Bu da Spider-Man, hörümçək adam tortu üçün oyuncaqlardır.
cürbəcür oyuncaqlar var belə. Burada da şirin quşlar da xanımlar tortun üzərində olur və onlardan deyəsən bir dənəsi 50 qəpikdir. Üzərində şey yox idi. Aşağıda da böyük muncuqlar var. Sonra süfrələr var burada. Üzərində şəkər xəmiri açmaq üçün. Sonra ekapanlar var. Bu bulkalar, bulkalar azada yumşaq qalsın deyə vurulan maddədən, tozdan. Sonra burada da şeyləri yığıblar, kəsiciləri, purjunlu kəsiciləri yığıblar. Yuxarıda da pankeklər üçün cürbəcür kağız qəliblər var idi. Qızlar tort ləvazimatlarına getdim, gəldim. Bir dənə pratos götürdüm. Xaladelnikə qoyum. İki dənə korobka götürdüm. Bir də ki, dünən zay olan malokaların əvəzlərini getdim, aldım. Tüntü maloka aldım. Zəhər kimi dadıyırdı, o binəqətdən aldığım. İnansız salafanını zadda attım onu. Hərəsindən 1 kilo aldım. Şokolad sosu. Niyə belə yaxşı çəkmir bu? Ağ malako. Bir dənə beləsi yarım kilodur. Hərəsindən 1 kilo, 5 kilo aldım, gəldim. Belə. Deyirəm ki, bir dəfə getdim ofisi tərəfdən aldım. Nə burada? Bu da burada qalıb. Bu da mənim alətimdir, qızlar. Sim. Gül düzəldəndə simləri bundan kəsirəm. Güllərimə baxın. Suyun içərisində mən üfşəyə rəng qatmışdım. Bu gülün baxdım ki, yarpaqları çönür. Onların gözəlliyinə baxın. Bu arada xanımlar, hər birinizə çox təşəkkür edirəm. 20 min olduq. Bu balaca YouTube ailəmiz 20 min oldu. İnşallah birlikdə 30 minləri, 40 minləri görmək üzərə. İlk dəfə yadıma gəlir 28 abunə gəlmişdi. Onda da belə qarşılıqlı balaca kanallarla bir-birimizi izləyirdik. Qızıma dedim ki, indi dedim, bax görərsən, mən dedim bunu 28 min eləyəcəm. 28 min eləməmiş, dayanası deyiləm də. Kanalım bir gün, daha doğrusu belə dedim, bir gün elə olacaq ki, bu abunə sayım mənim 28 min olacaq. O da üzümə baxdı, güldü. Heç nə demədi. İnşallah heç 28 minə bir şey qalmayıbdır. 8 minimiz qalıb. Bilirəm, dəstək olursunuz, bəyənirsiniz. Amma bir çox xanımlar var, rəydə yazırlar. Girib kanallarınıza baxıram xanımlar, tək siz mənə baxmırsınız. Baxıram ki, izləyirsiniz, amma abunə deyilsiniz. Zəhmət olmasa, abunə olmayan xanımlar izləyirsinizsə, bir dənə abunə olaraq mənə dəstək olun. Sizin də köməkliyinizlə inşallah 28 mini başa vuraq. İlk hədəfim 28 min idi. İlk dəfə dedim, bilmirəm niyə 28 min, amma dedim 28 min olacam. Çox sağ olun, 20 min elədiniz. İndi qabaqdakı 28 min var. Abunə olmayan bacılarım abunə olsa, inşallah o rəqəmləri də doldurarıq. Statistikalarda baxıram mən, çoxu izləyənlərin bir çoxu, məsəl üçün 100% izlənirsə, onun 20%, 25% abunə olanlardır, qalanları isə abunə olmayıblar. Hamısını göstərir orada, kim bəyənir, kim bəyənmir, kim abunə olub, kim neçə dənə rəy yazıb mənim kanalımda. Yəni, bunların hamısını biraz girib telefonu qurdaladıqda görürük. İnşallah, abunə olmayan bacılarım da abunə olar, birlikdə böyüyərik. Töktüm ki, bu içərisində kraskanı görüm, rəngi dəyişirmi? Baxın, rozvi olubdur. Ağ gülləri rozvi eləmişəm. Tirnir rəng tökmüşdüm. Qızlar, tortum var. Biskvitini pişirirəm. İmkan verirsə, bunlar çəkəcəm. Deməli, 10 yumurtanı çaldım. 2 dənə ayrı qaba töktüm. Hərəsini 20-20. Baxın, nə gözəl köpübdü. Sadə tortlardır. Bir dənəsinin belə ümumi bəzənməsini göstərirəm prostu. Amma sadə tortdur. Reseptimiz necə idi? 1 yumurtaya 35 qram pesox, 40 qram un. Məsəl üçün, 6 yumurtalıq pişirmək istəyirsinizsə, məsəl üçün, mən 10 yumurtalıq pişirdim. Biri vurdum, daha doğrusu, onu vurdum 35-ə elədi 350 qram. 350 qram pesox töktüm, onu vurdum 40-a elədi 400 qram. 400 qramda un töktüm, bir vanil, bir qabartma və nəticə, super. Köpsün, tam işıq düşür, üstünü yaxşı göstərə bilmirəm.
Aha, belə tutdum. Bax, belə. Qızlar, buna baxın. Şişə bilmir. Çəmbər balaca gəlib. Bu birisi şişə gedir, görünsə. Bu birisi qaldı belə, biraz şişdi, belə qaldı. Heyf. Heyf, çox heyf. Bu çəmbəri təzə aldım da, keçən səfər vlogda göstərdim. Bilsən, biraz hündürünü alardım. Dediyim tortumuzun tərkibini çəkim göstərim bir qatını. Xanım ancaq karamel birdəki şey istəmişdi. Qoz istəmişdi, şokolad sos istəmişdi. Mən də onları hazırladım. Üzərinin kremini, bu sarı boyu məndən tez-tez soruşurlar. Belə gel sarı boyadan istifadə elədim. Şantinin içərisinə tökdüm. Burası çox tökəndə çox gözəl rəngi çıxır, rəng verir. Yəni belə tox sarı olur, xoşa gələn sarı olur. Bir də bunu da göstərim. Qızlar, tortu keçdim sıvamağa. Birinci üzərinə belə nazik qat çəkirəm. Bu üzərindəki qırqırıntılar var, bu biskvitin qırqırıntıları. Bax, onlar kremə yaxılmasın deyəm. Birinci belə nazik şanti ilə sıvayıram. Yəni, qırıntılar ilişsin, lapatda qalsın deyə. Sonra da üzərindən keçib əsas şeyini qoyacam. Əsas kremi qoyub, belə tam kremləyəcəm başdan ayağa. Bunu çəmbərin içərisinə qoymursunuzsa, xadinki qoymamışdan qabaq da eləmək olar. Biraz sıvamaq olar. Amma mən çəmbərə qoyuram deyə da bunu sıvaya bilmirəm. Çünki sıvasam da çəmbərə yapışıb qalacaqdı. Ona görə sonradan belə hər tərəfini sıvayıram. Sonra bu şeydə spatulada qalan bu kremi də overse kremin içərisinə qatmıram. Çünki baxıram ki, bu kremin spatulanın üzərində şeylər var, qırıntılar var. Burada getdim ucu spatulanı yuməyə, spatulanı yuyub elə təzdən istifadə edirəm. Tortun sıvanmasını da belə tez bir şəkildə dedim çəkim göstərim. Çünki yeni qoşulan bacılarımız var bizə hər səfərində. Tortun sıvanma videosunu istəyirlər. Dedim elə onsuzdan çəkirəm də bu işi görürəm yəni. Bu çəkim izləyənlərə də xoş olsun, istəməyənlər də yığdırıb keçə bilər yəni, izləməyə bilər. Qızlar, bu şəkildə gördüyünüz kimi sıvayıram. Əsas bu, əyri bıçaqdan istifadə edirəm. Əvvəl düzdü kalçuk spatuladan istifadə edirdim ancaq. Sonra əlim buna alışdı. Qəşək yəni, buna alışıb deyə bundan demək olar ki, belə sıvayıram. Bir dənə sonra üzərindən digər böyük spatula ilə keçirəm. Tam bərabər düz şüşə kimi tort alınsın deyə bir çox da bacılarım soruşur ki, bizdə yaxşı alınmır qızlar. Əlinizə alışdıqca inşallah sizdə də alınacaq qəşək. Əvvəl mən bir tortun sıvanmasına 1 saat vaxt sərf edirdimsə, indi yarım saada düşüb ki, əlim alışıb deyə tez əmələ gəlir. Burada da üzərimi batırmışam, onu da qüsuruna baxmayın. Videoda görürəm ki, üzərim krem olubdur. Kənarlarını da təmizlədim bu şəkildə. Yenə boş olan yerləri doldururam şeylə, şanti ilə. Bu arada tortumuzun içərisi qaymaq kremlə, üzü isə şanti ilə sıvanıbdır. Gördüyünüz kimi böyük şeylə keçdim sıvama alətindən. Belə qəşək düpədüz tort alındı. Boş yerlərini yenə doldurdum. Bir daha pürüzsüz, qüsursuz tort alınana qədər bu proses davam edir. Üzərinin artıq hissələrində bu əyri bıçaqla götürürəm. Dediyim kimi, bu çox gözəl bıçaqdır. Yoxunuzdursa bundan mütləq alın. Yəni, qəşəkdir, işə yarayır. Qızlar, üzərini də bu cızqılarını əlimlə atdım. Elə əlimə bir dənə şiş töp götürdüm. Tortu fırladım. Üzərinə belə bu şəkildə cizgilər düşdü. Altının şeylərini yapışdırıram. Şəkillərini. Bu şəkillərin altını da şəkər xəmiri yaydım. Üzərini şotqu ilə suladım. Onun üzərinə də belə bu şəkildə şəkilləri yapışdırdım. Şəkilləri eləcə də qoymaq olar, amma ki, sulana bilər, şəkilin rəngi torta keçə bilər, ya nə bilim, şəkil əylə bilər deyə altına nap-nazik belə şəkər xəmiri yayıb şeyi üzərinə yapışdırıram ki, kağızda sulanma olmasın. Bu marsipanı tortun üzərinə yapışdırmaq üçün ayrıca heç bir yapışdırıcıya, ya kliyə, ya suya ehtiyac yoxdur. Elə şəkər xəmirini kremin üzərinə, şantin üzərinə bu şəkildə qoyanda özü yapışır. Qırağı tam yapışmayan yerlərdə əlimlə belə bu şəkildə səliqəyə salıram ki, tam otursun, tam yapışsın. Qızlar, bu altının şəkillərini axıra qədər eləmədim. Yəni, başdan ayağa tortu belə qara şəkildən kaplamadım. Nəyə görə? Ancaq dedim,
şəkil çəkdirəndə görünən hissəsi belə qara olsun. Yəni, artıq bir şeydir, kəsəndə də tortu kəsməyə mani olur. Uşağımızın adını yazdım, üzərinə bu şəkildə altını hələ sulamamış qoyub yoxlayıram ki, görüm hardan yazsam tam mərkəzə düşər, tam yaxşı görünər. Birinci quru-quru belə yoxlayıram padlonun üzərində, yerləşdirirəm, yerlərini dəqiqləşdirəndən sonra altını sulayıb bu şəkər xəmirindən kəsdiyim adları da, yəni uşağımızın adını da o şəkildə yapışdırıram. Bu çıxartdırdığım şəkillərin kənarlarını kəsmişəm, arxasına şiş çöplər yapışdırmışam silikon tapanca ilə. Onu da daha çəkib göstərmədim, bir neçə çəkib göstərmişdim deyə. Bu şişləri də tortun ortasını, yəni belə tortu çalışıram ki, ortalayım, tam olaraq şəkil düz paralel dursun tortun qabaq hissəsi ilə paralelləşsin. Bu şəkildə taxtım arxa şəhərləri. Bunu da tortun tam ortasından qoydum. Çünki üzərinin bəzəyi elə çox deyil. Ona görə də tam ortadan qoydum ki, tortun üzəri çox boş görünməsin. Maşını da həmçinin şiş çöp yapışdırmışam silikonla arxasına. Onu da bu şəkildə qoydum. Uşağımızın 7 yaşı olur. Onu da qoydum bu şəkildə. Sonra batmanı da kəsib qoymuşdum. Bu arada qızlar demişdim, yenə deyim, bu şəkilləri Google-da da belə axtarmaqla tapmaq olmur. Pinterest proqramı var. Sırf belə şəkillərdir. Yəni, nə şəkili axtarsanız tapmaq olur. Burada da silikonu uzanıbdır. Onu qopartdım, kənara tulladım. Silikon tapanca da olur da belə. Tortumuzun son halı, tortumuzun görünüşü belə bu şəkildə oldu. Sizin üçün yaxından da çəkdim. Bu arada xanımlar 2, daha doğrusu 7 yumurtadan istifadə elədim. Sonra çaldıqdan sonra biskviti 2 yerə böldüm. Birazına kakao qatdım. 2 dənə ayrı çəmbərdə pişirdim. Sifariş 2 kilo yarım idi. 2 kilo 800 qram tortumuz oldu. Arası da dediyim kimi qoz, karamel, bir də şokolad sosuydu. Hələlik xanımlar, məndən bu qədər olsun. Sağ olun, sağlıqla qalın. Videonu bəyənməyi unutmayın.